Xaric dünyanın bir çox megapolislərinin həllinə çətinlik çəkdiyi problemlərdəndir. Bir neçə il əvvəllə müqayisədə paytaxtımızda sıxlıq olan küçələrin sayı kifayət qədər azalıb. Amma xüsusilə günün pik saatlarında hələ də sıxlıq yaşanan yollarımız var. Paytaxtda 800 minə yaxın avtomobil var. Bu isə o deməkdir ki, əhalinin hər 1000 nəfərinə 250 avtomobil düşür. Müqayisə üçün deyim ki, Almaniyada bu rəqəm 675-dir. Yəni 1000 nəfərdən 675-inin maşını var. Bizdən təxminən 2,5 dəfə çox. Digər tərəfdən, Bakıda çəkilən yeni yollar dünyanın çox az yerində var və çox genişdir. Əslində, bu yollarda tıxac olmamalıdır. Lakin fərdi nəqliyyat vasitələrinin, eləcə də avtobus sürücülərinin avtomobilləri düzgün idarə etməməsi bu problemi yaradır. Əksəriyyətimiz dövçələri yolda avtomobilləri 8 yolaqla büyülüb getdiklərinin şahidi olmuşsunuz. Bu qəzaları qaçılmaz etməklə yanaşı, yolun daralan hissəsində hərəkətin dayanmasına da səbəb olur. Bəzən isə avtomobil 4-5 zolaqlı yolun yalnız 1 zolağı ilə hərəkət edir. Səbəb isə qanunsuz parklanmalardır. Bu da sıxlıq olan küçə və prospektlərin sayını artırır. Yəni, bir küçədə haradasa sıxlıq yaranırsa, mən mərkəzi küçələrdən danışıram hələ, təsəvvür edin, o küçənin sıxlığı artıq arxadakı kəsişmələrdə problemlərə səbəb olur. Bəzi küçələrdə də deyək, təmir işlərindən bağlı müəyyən qədər nəqliyyat sıxlığı yaranır. Yəni, o yolun, o küçənin yükü artıq digər paralel istiqamətlərə düşdüyünə görə pik saatlarında müəyyən qədər sıxlıqlar yaşanır və sözsüz ki, belə sıxlıqların qarşısının alınması, nəqliyyatın hərəkətinin tənzimlənməsi ilə bağlı təxminən 40-dan çox nöqtədə yol qovşaqlarında, yol ayrıclarında bizim əməkdaşlar tərəfindən daim xidmət aparılır və nəqliyyatın hərəkəti tənzimlənir. Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynovun fikrincə hazırda tıxac mövcud olan ərazilərdə problemlərin aradan qaldırılması üçün 4 istiqamətdə işlər aparılmalıdır. Bunlardan birincisi ictimai nəqliyyatının inkişafıdır. Həm xidmət keyfiyyəti, həm şəbəkələşmə, nəqliyyat növləri, metro, avtobus, şəhər ətrafı qatarlar, hətta o qatarların müxtəlif variantları var, bax onlar, bunu inkişaf elətdirmək lazımdır. Mümkün olan yerlərdə alternativ küçələr, yollar salmaq lazımdır. Parklanma məsələləri xüsusi nəzarətdə götürülməlidir. Yollarımızda tıxac yaradan səbəblərdən biri də bəzi sürücülərin hazırlıq səviyyəsində aşağı olmasıdır, sürücül mədəniyyətinin zəif olmasıdır. Yəni, sürücül arasında təbliğat aparılmalıdır, sürücü hazırlığı şirin səviyyəsi yüksəldilməlidir və belə kobud şəkildə qaydaları pozan, tutaq ki, yol ayrıclarında tıxac yaratmasına səbəb olan qayda pozuntuları eləyən sürücülər məsuliyyətə cəlb olunmalıdır. Paytaxtın tıxac problemi hökumət səviyyəsində də köklü islahatlar həyata keçirilməklə həll edilir. Hələ 2006-cı ildə Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə paytaxtda köklü və tünellərin, eləcə də piyada keçidlərinin inşasına başlanılıb. Bu müddət ərzində 641 yeraltı və yerüstü piyada keçidi inşa edilib. Bunlar da paytaxtın tıxac probleminin həllinə ciddi şəkildə kömək edib. Amma görülən işlər yalnız bu deyil. 41 tunel tikilib, 57 yol ötürücüsü tikilib. Təkcə Bakı şəhərində danışıram. Yolların özünün genişləndirilməsi aparıldı. Bakı hava limanı yolu artıq 8-12 zolağa keçirilib. Yusif Səfərov küçəsi var, bildiyiniz kimi o həmən yolun bir hissəsidir. 10 hərəkət zolağından ibarətdir. Sumqayıt yolu Xırdalan dairəsinə dediyimizə çatmamış. Orada yol və körpüyə çatan isə 7 metr genişləndirildi. Tıxac probleminin yumşaldılması üçün yalnız ənənəvi deyil, qeyri-ənənəvi metodlardan da istifadə edilə bilər. Bir metodlardan biri dövlət və özəl sektorları üzrə işə başlama saatlarının daxili olmasıdır. Məsələn, dövlət sektoru üçün işə başlama vaxtı səhər 8:00, özəl sektor üçün 9:00 ola bilər. Ali məktəblərdə dərslər saat 8-də, orta məktəblərdə isə 8:30-da başlaya bilər. Bu metod tıxacla mübarizədə ən azı infrastrukturun inkişafı qədər daha təsirli olacaq. Bu zaman artıq şəhərdə işçilərin nəqliyyat hərəkəti zamanlar üzrə paylaşdırılacaq. Bu da yollardakı sıxlığın aradan qaldırılmasına ciddi yardım göstərəcək. Tıxac probleminin həlli üçün dünyada müxtəlif üsullar əl atılır. Çindən nömrələrinə uyğun olaraq maşınların həftənin tək və ya cüt günlərində hərəkətinə icazə verilir. Birləşmiş Ştatlarda isə tıxac problemini universitetlərin şəhər kənarına çıxarılması ilə həll ediblər. Amerikada top 20-yə daxil olan universitetlərin 90%-i kiçik şəhərlərdə yerləşir. Vüsalə Xəmməd qızı, Elxan Hüseynov, Arif Zeynalov, Real.